Fortuçların bağla skvaznyakdır. İndi bir çoxu bilir, bilməyənlər üçün deyim ki, yəni axır vaxtlar bu son 1-2 il cavanların arasında kimsə nəsə yalan danışanda belə mədəni dildə o yalanını qabartmaq üçün deyirlər ki, yəni külək vurur, küləkliksən, fortuçkanın bağla, külək səsi, skvaznyak səsi. İndi mənim bir videom paylaşmışam, elə deyəsən son videodur. Orada deyirəm ki, bir meyvə satan mənə yazır ki, 300 manat bir günə qazanmışam. Birincisi, həmin o 300 manatı bazar günü adətən satış biraz çox olur da, adi günlərə baxanda. İkincisi də ki, mən onu nəsə sübut eləmək ki, o bir günə qazanc var yoxsa yox, əsas bu videonun məqsədi o deyil. Amma bu kimi rəy hardasa 5-6 nəfər yazdı ki, yəni yalandır da ola bilməz. Mən nəyə dəhşətə gəlirəm? Gənclərin düşüncəsinə ki, elə bilirlər ki, 300 manat bir günə qazanmaq böyük puldur və belə düşünsə gənclər, o heç mümkün deyil ki, onu qazansın. Nəyə fikirləşirsən ki, məsələn, günə 10 manat qazanmaq yaxşıdırsa, 10 qazanırsan, onun oyunu qazanmıyorsan. Əslində fikirləşin ki, günə 2000-3000 qazanasın. Görün, işiniz, atacağınız, elə bir ki, əl atacağınız işlər hansı işlər, daha belə səmərəli işlər olacaq. Düşüncəni dəyişdirin, ona görə mən bu videonu çəkdim də, o sübut eləmək, kim inanır, kim özünə xeyirli nəsə tutursa, Allah xeyrini versin.